Xalqımız ən şanlı bayramını qeyd edir. Bugün Qarabağda qazandığımız tarixi qələbənin 4-cü il dönümüdür. Ali Baş Komandan İlham Əliyevin göstərişi ilə Azərbaycan ordusu sıx meşələri, keçilməz yarğanları və çətin dağ keçidlərini aşaraq zəfərə çatdı. Ermənistanın uzun illər ərzində qurduğu mühəndis istehkam sistemləri yerlə bir edildi. Bütün dünya yenilməz gücümüzə şahidlik etdi. Yaşasın zəfərlərlə dolu suveren Azərbaycan.